Bu günkü dersimiz IP routing, routing prosesi haqqında danışacağıq. Yani biz neçə vaxtı layerlər haqqında danışırıq, IP adreslər haqqında danışırıq. IP adreslər hansı layerdə olduğunu bilirik, layer 3-də, düzdürmü? Routing prosesi də layer 3-də gedən prosesdir. Yəni network layer və yaxud internet layer deyilir bu layerə. Routing prosesi necə baş verir? İndi biz onun haqqında geniş məlumat alacaq günkü dərsimizdə. Giriş daha doğrusu məlumatlar alacaq. Bir də müəyyən statik dinamik routing, routing protokolların adları falan, yəni onlar haqqında bugünkü dərsimizdə öyrənəcəyik. Deməli, dinamik routing protokolları hansılar aiddir, statik və default route necə konfigurasiya olur, onlar haqqında bugünkü dərsimizdə danışacaq. Routing ümumiyyətcə nə deməkdir? Baxın, 4 dənə burada router görürük, router avadanlığı. Yəni router avadanlıqları biz bu formada görəcəyik, ondan sonra. NBA kimi də görmüşük də, yəqin ki biz collision domain, broadcast domain kesimində orada işarələri görmüşsünüz də. Routing işarəsi bu cür olacaqdır. Və routing necə baş verir? Yəni routing nə deməkdir? Biz remote network ifadəsi eşitmişik. Remote network uzaqdakı şəbəkə deməkdir, düzdürmü? Remote uzaqda deməkdir. Məsələn, remote control deyirsən də, pulta, uzaqdan idarə eləmək, uzaqdakı şəbəkə mənasında. Remote network, məsəl üçün, burada A networkı var, burada B networkı var, burada C, burada D, burada da taşı E networkı var. Bunlar hər biri bir-biri üçün remote networkdür. Yəni, B A üçün yəni, uzaqdakı şəbəkədir. Aralıdakı şəbəkədir daha doğrusu. C də, D də yəni E də, hər biri bir-biri üçün aralıdakı şəbəkədir. Yəni, eyni şəbəkədə olmalı. Bir də neighbor eyni şəbəkədə, yəni belə deyək də, routera ehtiyac olmur. Neighbor routerlar nə deməkdir? Neighbor burada gördüyümüz qonşular. Yəni neighbor sözü tərcüməsi qonşu deməkdir. Yəni bu routerlar bir-birlərindən qonşudurlar. Buna deyirlər neighbor router. Və uzaqdakı şəbəkəyə bütün routlar, root yol deməkdir. Yəni belə açılış mənasında marşrut deməkdir. Məsələn, burada taş A-dan Y-yə getmək üçün belə düz yol var. Ola bilsin ki, bu tərəfdə də bir dənə router var, belə də yol var. Bu tərəfdən də gedə bilər Y-yə gedib çatmaq üçün. Bu bir networka bir neçə yolun olmasını göstərir. Yəni bir networka getmək üçün bir neçə yol da ola bilər. Və həmin yolları kimlər ödənir? Routerlar. Routing protokollar sayəsində. Router məsəl üçün bu A hostu E-host, E-dəki olan bir host, A networkundan bir host, E-networkunda olan bir hosta paket göndərərkən göndərir hara paketi? Öz default gateway-nə. Default gateway nədir? Öz şəbəkəsində olan routerdan söhbət gedir, düzmü? Və A networku, A-dəki host, E-dəki hosta paket göndərəndə source IP adres kimi, öz IP adresini yazır. Source IP. Destination IP kimi yenin IP adresini yazır. Çünki router IP adresləri keçirdir bir yerdən digər tərəfə. Amma bir dənə şey var. Source MAC adres. Source MAC adres öz MAC-ını yazır. Amma destination MAC adres. Routerin bu interfeysinin MAC adresini yazır. Ona baxan interfeys. Çünki router MAC adresi bir net şeydən, interfeysdən digər interfeysi keçirtmir. MAC adreslər ancaq bir broadcast domainin daxilində paylaşılır. Yəni routerda broadcast domainin ayırdığına görə bir MAC adresi digər bir networka heç vaxt keçirtmir. Və həmin IP adresə görə router ötürə-ötürə bir-birinə həmin destination-ı tapırlar və hər dəfə router keçdikcə source IP və destination IP adres dəyişir. Məsələn, burada olanda source IP, IP deyirəm, MAC adres bura olur, destination MAC adres bura olur. Burada olanda source MAC bura, destination MAC bura. Burada olanda source MAC bura, artıq destination MAC yenənin MAC adresi. MAC adres hər network keçdikcə source destination dəyişir. Amma IP adres necə? Bir networkdan digər networka keçsə də IP adres source destination olduğu kimi yerində qalır. Və bundan başqa port nömrələri də var. Biz transport layerdə port nömrələri demişdik, düzmü? Port nömrələri də olduğu kimi yerində qalır. Source destination port nömrəsi. Əgər məsəl üçün sən telnet sorğusu göndərirsənsə bura, port nömrəsi 23, elə başdan 23 kimi gələcək destination. Source da tutaq ki, bir port generate edib, bu portda məsəl üçün 1000 olacaqsa, qaydanda da 1000-ci porta cavab qaytaracaq. Yəni port nömrələri də dəyişmir. Demə port nömrə IP dəyişmir, amma MAC adres hər network keçdikcə dəyişir. Routingdə deməli destination adres artıq bilirik nədir. Destination adres göndərdiyimiz yerin IP adresidir. IP və yaxud da MAC adres ola bilər və yaxud port number ola bilər.
qonşuda otururlar. Qonşuda otururlar bir-birlərinə öz qonşusu haqqında məlumat göndərir. Yəni burada bu router DNI və A networkunu bilir. Düzdürmü? D routeri, A networku və B networkundan məlumat var. C haqqında məlumatı kimdən alır? Qonşusundan. C networkundan. Necə? Hə, C routerindən alır. Və D haqqında networku yenə də C routerindən alır. Çünki C routeri digər qonşusundan həmin məlumatı alır və bu birisindən ötürür. Yəni bütün routerlar öz qonşuluğunda olan məlumatı önündən qabaqçı routera ötürə bilirlər. Yəni bunu da bizə kömək edən routing protokollardır. Bütün networklara possible routlar, ən yaxşı root. Ən yaxşı root nə deməkdir? Məsəl üçün, A-dan E-yə getmək üçün dedi 2 dənə yol var. Düzdürmü? Buradan keçəndə 4 dənə routerdən keçir, buradan keçsə 1 dənə routerdən keçir, 3 dənə daha doğrusu routerdən keçir. Bu deməli ən yaxşı, ən sürətli olan yoldur. Daha hansı yol sürətlidirsə onu seçir. Basic path selection bu nə deməkdir? Router-da tutaq ki, networkı bilir, paketi göndərəcək networka. Router həmişə baxır, ən uyğun networka göndərir paketi. Ən uyğun deyəndə nə nəzərdə tuturuq? Ən balaca networka. Yəni, baxın burada, paket göndərilib 10.10.10.18 IP-sinə. Bəsən, buradakı router, routerdan paket gəlir, 10.10.18 IP-sinə getmək istəyir. 10.18 hansı şəbəkələrdə daxildir? Baxın, burada /8 ilə 1-dir. Bura aiddir. Aiddir bura, düzdürmü? 10.0.0-dan 10.255-255-ə kimi bütün networkə əhatə edir. Bura 10.10.10.0-dan 10.10.10.255-ə kimi. Bu /24-dür. Bura da aiddir 18. 10.10.18 bura da aiddir, düzdürmü? Sonra bura /16 ilə 10.10.0-dan 10.10.255-255-ə kimi bura da aiddir. Bəs bu router paket gəldi, üç tərəfdən də ora yol var. Bu hansını seçəcək? Router ən kiçik networku seçir həmin IP içərisində olan. Hansını seçəcək sizcə? 24 olan təbii ki. Yəni bu networka paketi göndərir. Yəni 3 dənə yol var ora getməyə. Sadəcə olaraq ən balaca network haranı göstərirsə oranı yol kimi seçəcək. Tam burada yəni IP-ləri açıq aydın göstərib. Bu A hostu B hostuna ping eləyirsə B-nin IP-sini yazır. 172.16.1.2 ARP'ın necə olduğunu mən demişdim sizə. ARP haqqında danışmışıq. ARP necə baş verir? ARP prosesi. ARP nədir? IP adresi görə MAC adresini tapılmaz. Burada məsələn indi ARP-dan söhbət çəkmirəm, sadəcə irəlidə danışacağam onun haqqında. Deməli bu A hostu B hostuna ping eləmək üçün B-nin IP-sini yazır. Amma hansı MAC-ı yazacaq A hostu destination kimi? Host daha doğrusu router A'nın S0'ın MAC adresini, IP adresini yox ha. Və paketi hara göndərəcək? Öz default gateway-inə. Paketi bura göndərəcək. Yəni paketi bura göndərmək o deyil, destination kimi oranı göstərir. O sadəcə default gateway-dir. Xaricə getmək üçün ora üst tutur, yəni ora göndərməlidir paketlərini. Və hər dəfə router keçdiksə dedik, MAC adreslər dəyişir və IP adres və port nömrələri olduğu kimi qalır. Routing table. Routerların hər birində routing table olur. Routing table-da gedə biləcəyi networklara hardan paketin göndəriləcəyi göstərilir. Baxın, məsələn, 194.181.200.0 bu networka getmək üçün paketi göndərəcək 194.181.208.1-ə. Bu qonşu routerdir. Bu da getmək istədiyi network. Hansı portdan çıxardacaq portunu göstərir. Metrik də static route oldu. İndi metriklər haqqında irəli danışacağım. Deməli, routing table routerin üzərində RAM-da saxlanılır. Yəni, router sönüb yandırsan, routing table silinir, təzdən yığılmağa başlayır. Burada da gördüyümüz kimi, birinci tərəfdə network, sonra next hop, növbəti router, port nömrəsini də göstərir və metrikini də göstərir ki, hansı metriklə gedib çata bilər. Default route. Məsafə, indi irəlidə metriklər haqqında deyəcəm, biləcəksiz olaraq. Default route haqqında indi danışaram, indi əvvəlcə bunu deyim. Deməli, routerda daxili proseslər gedir. Buna switching metodları deyilir. Switching metodu, söhbət switchdən yox, sırf routerda şəbəkələrin switch olunması, dəyişdirilməsi mənasında gedir. Yəni, routerin üzərində bir networkdən digər networka paket gedirsə, router həmin paketi switch eləyir digər interfeysinə. Bunların da switching metodları process, fast və safe forması var. Bu
Process switching ne deməkdir? Hər dəfə məsəl üçün bura bu şəkilə baxaq. Hər dəfə A hostu B hostuna paket göndərmək istəyəndə router A baxır ki, B hostu hardadır? S0-da göndərim S0-a getsin. Amma buna deyilir process switching. Yəni proses eləyir. Yoxlayır ki, görüm hara göndər. Həmin yerə göndərsin. Fast switching belədir. Fast switchingdə görür ki, elə buradan gələn paketlərin hamısı bu tərəfə gedir. Elə olan halda artıq özü üçün bir belə deyək də cache yaradır və gələn şeyləri, gələn sorğuları yoxlamadan göndərir artıq bu interfeysə. Həmin cache-a uyğun olaraq. Onu da bilir ki, məsələn, gələn paket həmişə buradan bu interfeysə gedir. Onu fast switching edir. Bunların fərqi nədir? Proses switch eləyəndə hər dəfə üstündə tutaq ki, routerin 20 dənə network var, 100 dənə network var. Bu 100 dənə networka baxır, görürüm, hara gedir, oraya göndərir. 100-ünə də baxır, göndərir. Amma fast switching olanda artıq 100-ünə də baxmır. Da bilir ki, bu gələn paket bura gedəcək, bir dəfəlik göndərir. O daha sürətli işləyir və routerin prosesorun daha az yüklənməyinə şərait yaradır. Bir də Cisco Express Forwarding var. Bu da fast switching metodudur. Sadəcə olaraq Cisco-nun özünün yaratdığı bir metoddur. Burada da yəni cache table yaradır özü üçün və gələn dataları birbaşa hansı interfeysdən lazımdır oradan da çıxardır. İndi bura kimi öyrəndiklərimizdən baxın bu şəkilə baxıb siz deyə bilərsinizmi? Host A serverə sorğu göndərir. Hansı portdan göndərəcək? 80-ci portdan. HTTP 80-ci portdur da biz demişdik. 80-ci portdan sorğu göndərir. Destination port nömrə nə olacaq? Bu yaşıl xəttdə. Destination port nömrə elə 80-ci port olacaq. Düzdürmü? Dəyişməyəcək. Başdan axıra kimi. Host A-dan paket çıxır. Source IP adres. Host A-nın IP adresi. Destination IP adresi kimin olacaq? Serverin IP adresi. Və source MAC. Bunun IP adresi. Destination MAC. Router A-nın fast CNS 00. Paket tərəfə keçəndə source MAC bura olacaq, destination MAC bura olacaq. Bura keçəndə source MAC bura, destination MAC bura. Yəni bu bugünkü testlərdə var idi desən bu suallar. Ona görə biraz daha ətraflı izah edədim. Yəni şəbəkədə routingin konfiqurasiya olunması. Static route, default route və dynamic route. Static route nə deməkdir? Static route bizim əllə yazdığımız route-dur. Yəni biz bir networka getmək üçün routera deyirik ki, paketi bura göndər. Static olaraq yazır. Və static routun digər routing protokollarından üstün cəhəti ondan ibarətdir ki, static routing şəbəkəni boş yerə doldurmur. Sən deyirsən ki, məsələn, network 1-ə getmək üçün paketi 2-yə göndər. Router üzə hər dəfə ora göndərir. Yəni şəbəkəyə heç bir əlavə yük qoymur static route. Necə? Yox, fast-daşı kimi deyil. Yox, fast başqa şeydir. İndi dinamiki deyəndə başa düşəcəksiniz. Və static routun konfiqurasiyasını izlədir. Baxın, ona sən buradakı network, buradakı networka getmək üçün buna nə lazımdır? Routing protokol lazımdır. Bura getmək üçün heç nə lazımdır. Çünki yenə routerin üstündədir. Düzdür, burada gedə bilər. Amma uzaqdakı networka getmək üçün buna routing lazımdır. Routingdə hər iki istiqamətə yazılmalıdır. Yəni, IP route yazılır. 1-0 şəbəkəsində getmək üçün deyir, paketi serial 0-a göndər. Necə olur bu? Aha. IP route necə yazılır? Deməli, buradakı routera deyirsən ki, sən 1-0 şəbəkəsində getmək istəyirsən. 1-0-a getmək üçün paketi göndərməlidir hara? Bu routera, B-yə göndərməlidir, düzdür mü? B-nin IP adresini yazsan bura baxan ki, sən 1-0-a getmək istəyirsənsə, paketi göndər bura. Və B routerına da deyirsən ki, sən 2-0-a getmək istəyirsənsə paketi hara göndər? 3-1-ə, bura göndər. Yəni, bunların hər ikisini qarşı-qarşılıqlı yazmalısan ki, bunlar göndərdikləri paketi qaytara bilsinlər. Yəni, sən bir tərəfə yazıb bir tərəfə yazmasan nə baş verəcək, onu deyim sizə. Bir tərəfə yazıb bir tərəfə yazmasan, əgər? Yox, çatmaq məsələsidir. Bax, məsələn, sən A-ya yazıbsan ki, 1-0-a getmək üçün paketi 3-2-yə göndər. Burada A hostu var, burada da B hostu var. A hostu B hostuna ping eləyir. Pingi göndərdi, bu A-ya çatdı ki, B-yə gedir 1-0 networkına. Bu bilir ki, paketi var, 1-0 networkına gəldi, B-yə çatdı. B qaytaranda cavab, bu router-a gəlir, bu router bilmir hara göndərsin onu. Ona görə bu tərəfə də yazmalısan ki, 2-0-a getmək üçün paketi bura göndər. Yəni, onlar qarşılıqlı yazılmalıdır, static route.
Konfigürasiyasını da birazdan eləyəcəyik, görəcəksiniz, eləyirlər. Static root, bir de default root var. Default root ne demektir? Default root adətən stub networklərə yazılır. Stub network şəbəkəyə ancaq bir çıxışı olan şəbəkələrdir. İnternetdə bir çıxışı olan şəbəkə. Məsələn, bura ofisdir, internetdə bir dənə router vasitəsi ilə çıxırıq. Bura stub networkdir. Məsələn, evdə işlətdiyiniz şəbəkə. İnternetdə bir dənə çıxışınız var, orası stub şəbəkə deyilir. Və sizin routerunuzun üzərində də default root yazılır. Default root necə yazılır? Məsələn, bax yazırdıq ki, məsələn, 1.0-a getmək üçün paketi 3.2-yə göndər. Düzdür, deyilir 1.0-a getmək üçün paketi 3.2-yə göndər. Yaxud da buradan bu tərəfə deyilir 2.0-a getmək üçün paketi 3.1-ə göndər. Əgər burası stub networkdir, evdir də, buradan o tərəfə şəbəkə yoxdur. Şəbəkənin hamısı bu yan tərəfdədir. Sən bu şəbəkəyə yazırsan ki, hara getmək istəsən paketi 3.1-ə göndər. Yəni yazmırsan da 2.0-a get, 5.0-a getmək üçün. Hara getmək istəsən göndər yazmaq üçün IP root yazırsan, networkun əvəzinə hamısını 0 yazırsan. Bu networkdə, maskada hər ikisi 0 olur. Bura getmək üçün deyirik paketi göndər hara 3.1-ə. Bu default rootdur. Yəni default rootla static root eyni cür yazılır. Sadəcə olaraq default rootda 0-lar yazılır networkun yerinə, static rootda isə dəqiq network yazılır ki, hara yazırsan. Bundan başqa dinamik routing protokolları da var. Dinamik routing protokolları da interior və exterior, ümumiyyətlə routing protokolları interior və exterior routing protokollara bölünür. Interior routing protokollar bir avtonom sistemin daxilində istifadə olunur. Avtonom sistem nə deməkdir? Avtonom sistem bir adamın, yəni bir şirkətin idarə elədiyi networkdir. Məsəl üçün, bizim tutaq ki, şirkətdə 20 dənə router var, ayrı-ayrı networklar var. Bunlar bir avtonom sistemin daxilindədir. Yəni bunu bir adam idarə edir. Amma tutaq ki, bizim şirkət bir də başqa bir şirkət. Onların da 20 dənə başqa routeru var. O da onların avtonom sistemidir. Və avtonom sistemlərin daxilində istifadə olunan routing protokollar interior gateway protokollar deyilir. Daxili, interior sözünü bilirsiniz də. Reklamlarda zaten çox işlərlər. Interior design falan, daxili. Interior routing protokolları deyilir. Amma məsələn bizim avtonom sistem var, başqasının avtonom sistemi var. Bunlar arasında şəbəkəni qurmaq üçün artıq exterior routing protokolları var. Məsələn bu bizim şirkətdir. Avtonom sistem 1, bura başqa şirkətdir. Avtonom sistem 2. Bunu da bir adam idarə edir, bunu da bir adam idarə edir. Amma bunlar arasında əlaqəni qurmaq üçün exteriordan istifadə edilir. Interior routing protokollara aiddir. EIGRP, RIP, OSPF, onları biz hamısını kesəcəyik. Exterior routing protokolu isə border gateway protokol dediyimiz BGP aiddir. Yəni bir dənə exterior gateway routing protokol haqqında biz kəsəcəyik bu CCNA mövzusu daxilində. Aydın oldu avtonom sistemlər nədir? Avtonom sistemlər bir idarəçilik altında olan sistemlərdir, networklərdir. Administrativ distance məsələsi. Administrativ distance hər bir routing protokolu, mən dedim ki, routing protokollar var da, daxili interior routing protokollar, RIP, IGRP, OSPF, exterior border gateway protokol, BGP aiddir bir dənə. Bu routing protokollarının, tutaq ki, bir routerin üzərində 2 dənə routing protokol yazılır. Məsələn, bu router anın üstünə həm IGRP routing protokolu yazılıb, həm də RIP routing protokolu yazılıb. IGRP Enhanced Interior Gateway routing protokol, RIP isə Routing Information Protocol. Bunlar IGRP Cisco'nun yaratdığı bir routing protokoldur. Bu router A'nın router D'yə getmək üçün 2 dənə yolu var, düzdür. Buradan da gedə bilər, buradan da gedə bilər. Və bunun üstündə 2 dənə routing protokol yazılıb. IGRP yazılıb, bir də RIP yazılıb. IGRP deyir, sən buradan geçsən yaxşıdır. RIP isə deyir ki, sən buradan geçsən yaxşıdır. Bu ikisindən birini seçməlidir, düzdür. İkisindən seçim eləməlidir, onu routing table-ına yazmalıdır. Bunun üçün administrativ distans yaradılıb. Administrativ distans default olaraq hər bir routing protokolda var. Baxın, connected interface-in administrativ distans 0-dır. Connected interface yəni qoşuludur, birbaşa qoşulur. Yəni, sən burada eğer router A-nın router B-yə getmək üçün birbaşa qoşulu yolu varsa, istəyir 100 dənə routing protokol desin ki, buradan get B-yə, bu buradan gedəcək. Çünki onun administrativ distansı 0-dır. Connected interface. Static router, əlinə bayaq dediyimiz, filan yerə getmək üçün paketi filan yerə göndər, yazmışıqsa, nə qədər routing protokolu yazırsansa ora, o ancaq onu götürəcək də, bir dənə static routing yazdığını götürəcək. Bu IGRP default administrativ distansı 90-dır, OSPF-də 110-dır, RIP-də 120.
Demek buradan yəqin sizə aydın oldu ki, Çinin administrativ distansı aşağıdırsa, Rutron dediyini eləyəcək. Yəni burada EIGRP deyir bu tərəfdən get, administrativ distansı 90'dır. RIP deyir bu tərəfdən get, bunda 120'dir. Router hansını seçəcək? EIGRP'nin dediyini seçəcək təbii ki. Çünki kimin administrativ distansı aşağıdırsa, həmin yolu götürüb paketini göndərəcək. Təbii ki, bütün şeylər sizi yazmaq. Routing protokollar, dinamik routing protokollar öz aralarında distance vector, link state və hibrid ola bilirlər. Bunların fərqi nədən ibarətdir? Distance vector routing protokol hop count-a görə hesablayır məsafəni. Yəni, bu nə deməkdir? Buradakı routerların arasında tutaq ki, T1 qoşulma var. 1.5 megabit sürət var. Burada da 1.5-dir. Burada da 1.5-dir. Burada A network'udur, burada da B network'udur. A'dan B network'una geçmek için başka bir yolda var tutaq ki. Burada bir tane belə bir yol var. Daha doğrusu, məsələn, biraz daha çox router çəkək bura. Belə bir yol var. Məsələn, router'dan keçir. Belə olan halda 5 router'dan keçir, belə olan halda 4 router'dan keçir. Düzdürmü AB'yə getmək için? Yuxarıdan gedəndə 5 router, aşağıdan gedəndə 4 router'dan keçir. Deməli, bu routerların arasında da sürətlərin hamısı gigabit sürətdir. Gigabit. Distance vector routing protokollar hop count-a görə məsafəni hesabladığına görə hop count hər routeri keçməyə bir hop count deyilir. Hop count, hop tullanma da keçmə, count da say. Tullanmanın sayı mənasını verir. Yəni A hostundan B hostuna getmək üçün burada sürət 1.5 megabitdir, amma 4 dənə routerdən keçir. Distance vector router, routing protokol routerin sayı az olduğuna görə bu yol seçəcək. Amma əksinə hansı yol sürətlidir? Bura gigabit olduğuna görə 5 dənə də routerdan keçsə bu birisi yol daha sürətlidir təbii ki. Distance vector routing protokol hop count-a görə hesablayır məsafəni. Amma link state routing protokollar linkin vəziyyətinə görə link state, state status da state yəqin sözü bilirsiniz. Link state linkin vəziyyətinə görə hesablayır. Yəni hansı sürətli yoldursa, həmin yolda seçəcək link state routing protokol. Məsələn, bura link state routing protokolu yazsa, hansı yol seçəcək? Yuxarıdan gedən yolu, distance vector isə düzünə gedən yolu seçəcək təbii ki. Classful və classless routing protokollar var. Classful və classless sözünü siz artıq bilirsiniz, düzdür mü? Classful bir klasa aid olan şəbəkələrdir, classless isə artıq subnet olunmuş şəbəkələrdir. Classful routing protokollara aiddir RIP version 1 IGRP. Bunlar artıq istifadə olmayan routing protokollardır. Bunlar SQL istifadə olunmur. Classless routing protokollar digər RIP version 2 IGRP, OSPF, OSS. Bunlar isə classless routing protokollardır. Bunlar networkları, məsələn, routerların arasında bulan yaradırsan, /24 vermirsən, verirsən /30, nə bilim, /15, /16 zad. Belə şeyləri fərqli ölçüdə subnet maskaları verəndə classful routing protokollar onun başa düşmürdü. Classless routing protokollar isə başa düşmürdü. Məsələn, sən yazsan ki, 192.168.0/30 ilə mən bu network qoymuşam. Classless routing protokol onun başa düşür. Yəni, destination kimi göstərə bilirsən onların, amma classful da göstərmək olur. Baxın, burada 64 kilobitlik bir dənə yol var. T1 neçəydi dedik, 1.5 megabit sürətdir də. İkinci yol var. RIP distance vector routing protokol bu yollardan hansını seçəcək? Təbii ki, birbaşa bu yol seçəcək də, bir dənə hop count-dur. Amma əksinə bu yol daha sürətlidir. 64 kilobitdən 1.5 megabit daha sürətlidir təbii ki. RIP-in konfigurasiyasını da eləyəcəyik. Passive interface. Bunun haqqında da deyim, sonra keçək konfigurasiyaya. Passive interface discontinuous network-da məsələn, bu da classless network-lara aiddir. Məsələn, görürsən burada 10.0 bu tərəfdə də var, bu tərəfdə də var. /24 yoxdur ki, bu /25 ilə buradadır. 10.0 yox, 10.128/25 ilə buradadırsa classful routing protokollar bunu başa düşməyəcək, amma classless-lər başa düşür. Passive interface nə deməkdir? Məsələn, biz CDP-ni söndürürdük, düzdür, o CDP enable edirdik porta ki, bu tərəfdə kompüter varsa, bura nəyə CDP mesajı göndərsin. Routing protokolları da elədir ki, bunlar bir-birilərinə daimi mesajı göndərirlər. İnternetə baxan tərəfə, kompüterə baxan tərəfə biz passive interface deməliyik ki, boş yerə şəbəkəni doldurub paketlər göndərməsin.
Şimdi çeçek konfigurasiyaları. Bu şəbəkənin yəqin hamı qurub evdə. Burada baxaq. 172.16.6.0.5.0 şəbəkəsi var. Bir də 7.0. İndi mən bu statik rutu bu üçünün arasında eləyəcəm. Baxaq görək necə eləmək olur. Buna indi routerin içərisindən buradakı routerin 6.2 IP adresində ping eləməyi yoxlayacağım. Görək alınır yoxsa yox. 6.2 görün yerindədir mi? 6.2 Fast.0.0.6.1. Aha. Mən bu routerdan router 0'dır da bizdə ping yazıram 192 daha doğrusu 16.5.1 IP'ləri görürsünüz de yəqin ki burada 5.2'dir bunun IP'si 5.1'dir mən 192.168.5.1'i ping edirəm ping çetdi bu şəbəkə tanışdı da hamıya nəsə aydın olmayan bir şey varsa deyim ha ana qaydasında da hər şey sizdə də də hər şey qaydasında aha 5.1'e ping elədi və ping getdi. İndi mən 6.1'e ping eləmək istəyirəm buradakı routerdan. Bu router üçün bu qonşudur. Bu qonşusunu bilir. Amma bu tərəfi bilmir axı. Bax görək 6.1'e ping eləyə biləcəm. Ping 172.16.6.1 6.1'e də ping elədim. Çünki qonşusunun IP adresidir bu. 6.2'ye ping eləyək. Baxaq indi necə olacaq. 6.2 Ay burada desən routing protokollar astroq olunur deyə bizi deyək. Ben bu videonu saxlayayım, routing protokollar. Ha, başlayayım, bayaqları bir səhv olmuşdu. İndi ping edeyim, təzədən baxaq görək 6.2'ye ping edir mi? Ping 172.16.6.2 Ben bayaq routing protokol var idi üstündə, indi onları sildim. 6.2'ye gördüğüm için ping getmir. Baxaq görək qonşumuza 5.1'e indi ping edir mi? Routing protokol olmayan halda. Beş bir ping çedir mi? 6.1'e ping çedir mi? 6.1'e de hatta getmir. Bu konuşsunun diğer interfeysi olduğuna göre. Şimdi ben hemen interfeysi getmek için ne eləməliyəm? Routing protokol konfigurasiya eləməliyəm routerin üzerinde. Hatta buradaki hostdan bura ping eləmək için ben routing protokol konfigurasiya eləməliyəm routerda. Ben bura deyirəm ki bu routera. Bu şəbəkə nesədir? 172.16.6.0 Mən bu routera deyəcəm ki, sən 6.0 şəbəkəsində getmək üçün paketi göndər hara? 5.1'e 172.16.5.1'e Necə deyir ama? Configure terminal IP root IP root 172.16.6.0 Və maskasını göstərəm 255.255.255.0 Bu şəbəkəyə getmək üçün paketi hara göndər? 172.16.5.1'e 172.16.5.1'e Və bunu yazdım. Digər routera da deyəcəm ki, buradakı routera sən 5.0 şəbəkəsinə getmək üçün buradakı routera deyəcəm ki, 5.0 şəbəkəsinə getmək üçün paketi hara göndər? 6.1-ə. Yoxlayaq. Configure terminal IP root 172.16.5.0 255.255.255.0 paketi hara göndərir? 6.1-ə. 172.16.6.1 İndi baxaq görək, bu routerlar arasında ping gedir yoxsa yox. Biz onu show IP root ilə təsdiqləyə bilərik. Show IP root ilə yoxlayırıq. Show IP root. Baxın, C yazılanlar birbaşa qoşulanlar da S yazılan statik rootdur. Baxın, nə yazıb bura. 5.0 şəbəkəsinə getmək üçün paketi göndər 172.16.6.1-ə. İndi 5.2-yə mən buradan ping edirəm. Baxaq görək, gedirəm. Ping 172.16.5.2 Pingimiz getdi. İndi iş tərəfində ping edirək. 6.2-yə. Bayaq ping etməmişdi. Baxın, ping 6.1.6.6.2 6.2'ye de buradan ping çekir. Deməli biz karşı karşıya bunlar arasında root yarattık. Default root necə işleyir? Default root məsəl üçün mən bura stub network düzdür mü? Stub en sonuncu network demek. Mən bu rootera deyə bilərəm ki sən hara getmək istəsən paketi bura göndər. 6.1'ə yazaq görək necə olur? Configure terminal yazıram IP root 0000000 bu hər yer deməkdir. Hər yerə getmək üçün paketi göndər 6.1-ə. Hətta mən interfeys də göstərə bilərəm burada. Fast.net 0.1. Yəni hər ikisi konfiqurasiya oluna bilər. Static root-da da, default root-da da. Lap yazıram indi Fast.net 0.1. Yəni nə oldu bura? 0.0-a getmək üçün paketi çıxart Fast.net. Yəni hər yerə getmək üçün paketi 0.1-dən çıxart. Yazdım bunun üzərinə. İndi
bu router'dan bura şey yazın. Root yazın. Bakın gelmiş diyecek. Configure terminal IP root 172.16.6.0.255.255.255.0. Altına da yazıram serial 0.3.0'dan çıxart. Network'da göstərə bilərəm, bir-birə göndər və yaxud da serial 0.3.0 bunun serial interfeysinin adıdır, onu da göstərə bilərəm. Serial 0.3.0'dan çıxart. İndi baxaq görək, mən ping eləyim görəm 6.2'yə ping gedirmə. Yoxlayaq, ping 172.16.6.2. Buyur. Ya IP'ni yazırsan ya da interfeysi yazırsan, fərq yox, hər ikisi qəbul olunandır. Baxın, ping getdi. Birinci ping qırıldı, çünki birinci ARP prosesi getdi onlar arasında, ondan sonra ping artıq gedib çatdı həmin yerə. 172.6.6.2'ye ping getdi. Yəni, mən bu router'a deməliyim ki, sən 1.0'a getmək üçün paketi 6.1'ə göndər deməmişəm ki, deməmişəm. Ona görə bura sadəcə demişəm ki, hər yerə getmək üçün paketi bura göndər, düzdür mü? O da paketi ora göndərir və bunlar arasında əlaqə qurulur. Bu bizim static routingimiz. Static və default root. Routing haqqında informasiyaya da baxmaq üçün biz nə edirik? Show IP root komandası yazırıq. Bunu artıq yəqin ki, hamımız bildik. Show IP root. C yazılanlar birbaşa qoşulanlardır. Yəni bura da yazaq. Show IP root. Baxın, burada default root'u da göstərib. Görürsünüz, fast üzərinə 0-1'ə göndər yazıb bura. Mən IP'ni yazsaydım, yazılacaqdı ki, 6-1'ə göndər. Yəni, həmin şeydir. Routing protokol silmək üçün də sadəcə olaraq yazırıq. Yazdığımız komandanın qabağına no yazmaqla yaratdığımız routing protokolları silə bilərik. Bax, görək, show IP root. Artıq yoxdur bayaqca routing protokollar. Konfigür terminal, bu da yaratdığım routingi də silim. Bu statik rutu yazmaq gördüyünüz kimi çətindir, bezdirə bilər adamı, hər network-a ayrı-ayrı gəlir. Məsələn, mən 1-0-a getmək üçün bunu ayrı yazmalıyam, 4-0-a getmək üçün ayrı, 1-0-a getmək üçün. Yəni, bu hara getmək üçünsə, hər yerə ayrı-ayrı yazmalısan və əksinə də yazmalısan ki, bunlar qoşula bilsinlər bir-birlərinə. Amma dinamik routing protokol bizim işimizi asanlaşdırır. Yəni, burada qalmadı ki, şuaydı root qalmadı. Məsələn, ping edirəm, 172.16. 6-2'ye ping getmir. Deməli, mən yazdığım routingi sildim. İndi dinamik routing haqqında danışaq. Dinamik routing protokol bir-birinə update göndərməklə məşğuldur. Yəni, biz əgər burada routing protokolu RIP konfigurasiya eləyəcəksə, indi RIP-dən danışasıyıq biz, RIP konfigurasiya isə RIP 30 saniyədən bir öz üzərində olan bütün networkları qonşuya göndərir. Yəni, mən əgər bu routerda RIP nastrop eləmişəmsə, bunun üstündə 7-0 var və 5-0 var, düzdür mü? Bu, həmin network-ü göndərəcək bir qonşusuna. Bunun üstündə 1-0 var, 6-0 var, 5-0 var, o da onu göndərəcək qonşusuna. Bu da üstündə hansı network-lar varsa, hamısını qonşusuna göndərəcək. 30 saniyədən bir, hamısı bir-birinə məlumatları göndərəcək. Artıq mən ehtiyac olmayacaq hər network-ı ayrı-ayrı yazmağa. Mən bu router-a deyəcəm ki, sənin üstündə 7-0 var. Bu 7-0-ı göndərəcək özü buna. Və mən yazmayacam 7-0-a getmək üçün haradan gəl, özü onu müəyyən edəcək. Dynamic routing protokolun özəlliyi budur. RIP version 2 biz konfigurasiya edirik, çünki RIP version 1-də bizə bir classful-dur, şeyi dəstəkləmir, subnettingi dəstəkləmir. Amma RIP version 2 dəstəklədiyinə görə biz RIP version 2 konfigurasiya edəcəyik. Gəlin konfigurasiyamız eləyir. Bir də RIP version 2-nin konfigurasiya eləyə irəlidə deyərəm. Deməli, configure terminal. Router üzərinə daxil oldum, yazıram router rip, enter vurdum, router moduna düşdüm gördüyünüz kimi. Router'ın qabağını yazıram version 2. Yəni, birində siz version 2 yazmasınız, bunlar qonşuluq qurmayacaq, onu da yadda saxlayın, hamısını yazın, əgər yazmasınız necə? Birinci versiya çünki classful idi, da o dəstəkləmirdi, sonradan silmirlər. Birinci versiya, məsələn, köhnə avadanlıqlar var ki, onun üstündə 2 işləmir də, ona görə saxlayıblar ki, o var protokol kimi. Sən təzə router qoya bilərsən, orada da biri ola bilər ki, version 2-ni dəstəkləmir, gərək sən onun 1-lə qoşasan bir-birinə.
Version 2 yazırıq və bunun üzərində olan networkları əlavə edirik. 7.0 və 5.0 yazırıq. Network 172.16.7.0 və 172.16.5.0. Bir də ən son axırda yazırıq no auto summary. Bu nə deməkdir? Mən no auto summary yazmasam, rip özü götürəcək, avtomatik olaraq bunu summary edib 172.16.0.0 kimi yazacaq. Çünki B klasa aiddir. Mən ona görə yazıram no auto summary, summarize eləmə. Digər routera keçək. Configure terminal. Router rip version 2 network versiyası. Network 172.16.5.0 172.16.6.0 tərəfin içəri 172.16.1.0 və no auto summary. No auto summary niyə yaddan çıxartmayın? O qarışıqlıq eləyə bilər də, problem ola bilər sonra. No auto summary-ində dedik, digər routerimizə keçək konfigurasiyaya. Configure terminal router rip version 2 no auto summary ilə başdan da yaza bilərsiniz, fərqi yoxdur. 172.16 network 172.16.6.0 172.16.4.0. İndi baxaq buradakı routerimizin routing table-ına, baxaq görək nə göstərir. Show IP route. Baxın, qabağın R yazıb. Yalnız ki, 1.0'a getmək üçün paketi göndər 5.1'ə, 4.0'a getmək üçün paketi göndər 5.1'ə, 6.0'a getmək üçün paketi göndər 5.1'ə. Artıq biz əllə yazmadıq bunu. Bayaq ama əllə yazmalıydıq hamısını, düzdür mü? Bu artıq buradakı routerimiz bütün burada yazdığımız networklar haqqında məlumatı öyrəndi. Bura haqqında. Digər, bu tərəfə yazmayacağım routing, onu özünüz evdə eləyəcəksiniz. Eləyə bilərsiniz, yoxsa yazın. Ehtiyac yox. Evdə bu tərəfi də routingə əlavə edirsiniz. İndi nə eləyirik? Bax görək buradakı 7.11 hostumuzun IP-si görək verilibmi? Verilib 172.16.7.11 subnet maska 255.255.255.0 default gateway 172.16.7.1 də routerin buradakı adresidir. Da bura baxan adresidir. Onu yazıram. 7.1 DNS serverimizdə yoxdur. Ehtiyac da yoxdur yazmaq. Burada aşağıda bir server var. IP'si 4.11 verilməlidir. Baxaq görək 4.11 IP'si verilib mi buna? Desktop 4.11 verilib. İndi mən bu 7.11-dən 4.11-i pingliyim, görüm əlaqə var mı? Ping 172.16.4.11. Baxaq görək əlaqə qurulacaq mı arasında? Normalda qurulmamalıydı. Sizə də yəqin yazdınız, orada əlaqə olmayacaqdı. Amma indi biz routing protokolu yazdığımıza görə bunlar arasında artıq əlaqə var. Ping getdi gördüyünüz kimi. Birinci ping qırıldı. Çünki o arada ARP requestlər olur bu device-lar arasında. Ona görə ping gecikir. 125 göstərir. Burada lokal şəbəkələrdə 128-dir da maksimum TTL. O da neçə routerdən keçir? 1, 2, 3 routerdən keçir. 125 qalır TTL. Aha. İndi bizim bu serverlə əlaqəmiz var. İndi biz bu serverdə DHCP server quraq. Servislərə gəlirəm, DHCP-yə gəlirəm. Bu şəbəkə nəsə də 7.0 şəbəkəsi. Adını qoyuram elə 172.16.7.0 şəbəkəsi. Default gateway 172.16.7.1. DNS server nə istəsəm yazıram bura. Start IP adres 172.16. Ha, bir də siz quranda birdən çaşıb buranı dəyişdirməyə bilərsiniz. Sonda IP almayacaq. Ona görə buranı mütləq dəyişdirin. 172.16.7 deyirəm, ondan başlasın. 100-dən IP versin. Servisi də 10 eləyirəm, əd elədim bunu. 7.0 şəbəkəsindən mən burada DHCP server qurdum. DHCP serverdən buradakı hostların gəlib IP almaq üçün mən nə yazmalıyam? IP helper adres. Routera qoşduram, fast internet 0.0-nə yazıram, düzdür mü? Bu şəbəkəyə baxana yazmalıyam ki, sənə sorğu gələndə, DHCP üçün sorğu gələndə, sən DHCP sorğusunu göndər bura deyəcəm, routera. Deyək, configure terminal, interface, fast internet 0.0, IP helper adres 172.16.4.11, düzdür mü? İndi baxaq görək, buradakı hostlarımız oradan IP alır, yoxsa yox. DSP çəkirəm, baxaq. Aldı gördüyümüz kimi. Digər hostumuzda DSP çəkək, baxaq.
aldı. Görürüz, fikir verdiyse her şeyi elədikcə mən pinglərlə yoxlaya yoxlaya elədim. Siz də yaratdıqca pinglərlə yoxlayın. Problemin harada olduğunu da müəyyən eləyə bilərsiniz. Məsəl üçün, mən də buradakı tracer eləyirəm. Məsələn, 1-2-yə ping eləmək istəyirəm. 172.16.1.2 root yoxdur da, bura root var. 192.168.1.0-a ping eləmək istəyirəm. Buradakı hostdan. Bax görək nə deyəcək. Mən yazıram ping 192.168.1.1. Destination unreachable, yəni şəbəkəyə gedib çıxmır. 7 birdən cavab gəlir mənə. Biz ora gedəndə problem harada yaranıb onu necə öyrənirik? Tracert komandası. Tracert 192.168.1.1. Baxaq görək 7.1-ə getdi. Ondan sonra hara getdi görək. Yenə 7.1-i göstərir. Rüturdan o tərəfə əslində keçməlidir. Ola bilsin simulator problemidir. Bir dənə ping eləyək, onda görək 172.16.1.1-ə ping gəlir. Ping 172.16.1.2. Bir iki də buradır da. AP gəlir indi. Abi də mən də IP ruta baxım da, oradan biz bilə bilərik. Şu IP rut yazıb. Ha, 7.1.172.16.1.0-a getmək üçün 5.1-ə göndər. Ha, bu da var üstündə. Getməlidir. Baxaq, şərək edəcək mi? 7.0-a getmək var mı? Show IP root. 7.0-a getmək üçün paketi 5.2-yə göndər deyib. Burada da bura baxaq görək show IP root. Ha, burada yoxdur da, ona görə root yoxdur burada. Buradakı networkdə root yoxdur. Ona görə bizə o cavabı vermir. Baxın, biz RIP-i yaratdıq buradakı 3 dənə routerda. Bu routerda yaratmamışıq. Ona görə onun haqqında məlumatımız yoxdur və 1.2-yə ping eləyə bilmirik. İndi 1.2-yə ping eləyə bilmirik. Baxaq görək tracer 172.16.1.2. Görək o harada qırılır. 7.1.5.1. Yəni 7.1-i keçdi, 5.1-i keçdi. Artıq burada qırıldı. Biz onu biləcəyik ki, harada qırıldı. 5.1-dən sonra artıq bizə məlumat gəlmir. Sadəcə olaraq buradakı networkları bunların heç biri bilmir deyə bayaq ümumiyyətcə məlumat gəlmədi. Elə default gateway-dən cavab geri qayıdırdı. Amma indi bu network heç olmasa bu bilir deyə cavab qaytarır ki, orada məsələn 1.2-yə getməyə imkan yoxdur. Və tracert komandası Windows-da yazdıq. Router-ın özündə isə həmin komandaya biz trace root yazırıq. Baxın, trace root 172.16.1.2. Baxın, bu da həmin şeyləri çıxardır bizə. 5.1-ə getdi, 5.1-dən sonra ucə yol yoxdur. Daha oradan tərəfə root olmadığına görə gedib çıxa bilmir. Orada root yaratmaq üçün bildiniz də artıq bura RIP konfigurasiya edəcəksiniz. No after summary, version 2 və network-ları əlavə edəcəksiniz. Evə tapışırınız nə olsun? Burada bir dənəsini yaratdıq, DSP serverdən IP aldı. Burada digər networklar, buradakı network, buradakı networkdə DSP serverdən IP alsın. Eləyə bilərsiniz, RIP konfigurasiya ilə Samsung arasında və həmin networklar DSP serverdən IP adres alacaq. Bir də routerların hamısında telnet yaradın. Biz buradakı hostlardan, telnet, istənilən hostlarla hər hansı routera telnet eləyə biləcəm. Bir də bir dənə şey yadımdan çıxdı deyim, passive interface demişdim bu arada. Bu routerin üzərində RIP dedik ki 30 saniyədən bir məlumat göndərir. Məsələn bu bura 30 saniyədən bir göndərir, bura da göndərir. Bura göndərməyin ehtiyac var? Yoxdur. Elə olan halda biz qoşuluruq RIP-in içərisinə. Yazırıq configure terminal router RIP passive interface fast ethernet 00. Bu artıq fast ethernet 00-dan necə? Yox, bura IP yazmırsan. Buradan da interfeysi göstərsən. Bu interfeysə RIP məlumatı göndərir. Onun haqqında məlumatı show IP show running config-də görə bilərsiniz. Baxın. Fast ethernet 00,
IP adres budur, IP helper adres var, duplex, split auto, bir de router rip, version 2, passive interface, fast ethernet 0.0. Bu adam heç fast ethernet 0.0'dan məlumat göndermir. Siz eğer fast ethernet 0.1'i passive interface eləsəniz, onda bu qonşusundan məlumat bölüşməyəcək. Artıq rip ilə əlaqə qura bilməyəcək. Qırılacaq. Ona görə qonşuya baxan tərəfi passive interface eləmək olmaz. Yəni, üçün növbədə yəni problem varsa, baxacağımız problemlərdən biri də odur ki, passive interface olmasın. Qonşuluq qurmaq üçün nələr lazım oldu? Eyni şəbəkədə olmalıdırlar və eyni routing protokolla məlumat göndərməlidir. Yəni, birində version 2, birində version 1 olsa əlaqə qurmayacaq. Necə? Yox, default olaraq pasiv deyil interfeyslər. Default olaraq interfeyslər aktivdir. Biz hansı interfeysi istəsək onu pasiv eləyə bilərik. Pasiv elədiyinizdə demirəsindən alır, bax, təbii ki alır, bax. DSP-nin ona heç bir aidiyyatı yoxdur, baxın. Mən çəkirəm təzdən DSP-yə, gedib oradan IP-sini alacaq. Biz bunu işte, slash 30-cu çox xərdə vermişəm. Məsələn, mən özüm 192.168.1.2 sonra 4.5. Onları da konfig eləyə bilərsiniz, problem yoxdur. Onları da eləyə bilərsiniz. Amma istəyirsiniz, biraz o qədər yəni, çətinləşdirməyin. Elə bu simulator onu başa düşməyə bilər. Ona görə deyirəm ki, aralıq. Siz bura normal slash 24 IP-lər verin. Və bu konfigurasiyaları eləyin. Aha. Necə? Hə, təzdən qurun o. Əliniz də öyrəşsin də, həm də şey təbii. Necə? Başa düşmədim. No, nə yazmışsansa, qabağına no yazırsan, no IP adres. No IP adres. Erase işləmədim məndə. Necə? Erase yazırdı, bir bütün komandalar üçün. Erase startup config. Onu sən yəqin başqa modda yazıbsan, ya sabah erase startup config. Burada işləyəcək. Sən ola bilər Configure terminalda yazıbsan, ama sen... Bu yerdə şimdi bir sonra da gəlir, işləyir yoxsa... Yox, erəz eləyirsə, Enveram getdi. Burada yəqin erəz yazıbsan, burada işləməyəcək. Burada run-da işləyən komandaların işləməsi üçün, məsələn, burada ping show eləyirsən işləmir, show run yazsan işləmir. Bunun işləməsi üçün do komandası əlavə eləyirsən, do show run yaza bilərsən, onda işləyəcək. Global config modunda do əlavə eləməklə yazsaz işləyəcək. Gedəcək. Sən bax, passiv ona görə eləyirsən ki, bax məsələn, bax dedim hə. Hə, burada söndürsən passiv, bunlar üçün qonşu olmayacaq. Yox, heç nə, bunlar üçün əlaqə qırılacaq da onlar arasında. Tamam, hə, network kəsiləcək orada. Sual var, başqa. İşim açdıra bilərik.